Rusiyanın nüvə silahı ilə təhdid edənlər külək əks istiqamətdə əsə bilər. Bunu Rusiya Prezidenti Vladimir Putin xalqa müraciətində deyib. Dövlət başçısı söyləyib ki, Qərb Rusiyanın parçalanmasını istəyir. Цель этого Запада – ослабить, разобщить и уничтожить в конечном итоге нашу страну. Onların məqsədi bizi parçalamaq, məhv etməkdir. Açıq şəkildə bəyan edirlər ki, 1991-ci ildə Sovet İttifaqını dağıtmağa nail olublar. İndi isə Rusiyanın vaxtı çatıb. Qərb anti-Rusiya siyasətində bütün sərhədləri keçib. Artıq Rusiyanın sərhədyanı ərazilərinə onların silahlarından zərbələr endirilir. NATO Rusiyanın cənubunda kəşfiyyat aparır. Söhbət artıq o dərəcəyə çatıb ki, ölkəmizə qarşı nüvə şantajı edilir. Belə bəyanatlara yol verənlərə xatırlatmaq İstəyirəm ki, bizim ölkənin də NATO-dan fərqli olaraq daha müasir, daha güclü, müxtəlif məhvetmə vasitələri var. Rusiyanın ərazi bütövlüyünə təhlükə olarsa, bütün atəş vasitələri, o cümlədən nüvə silahından istifadə edəcəyik. Bu, blef deyil. Vladimir Putin həmçinin Ukraynanın işğal edilən ərazilərini tarixi Novorossiya torpaqları adlandırıb. Eyni zamanda bu ərazilərdə keçirilməsi nəzərdə tutulan referendumları dəstəklədiklərini bildirib. Onların təhlükəsiz təşkili ilə bağlı tapşırıq verib.